Xalq artisti Eldos Bayram COVID-19'a yoluxub. Yeni Avaz.com xəbər verir ki, bu barədə məlumatı jurnalist Faiq Balabəyli verib. Onun sözlərinə görə həkimlər xəstənin ağır günlərinin artıq arxada qaldığını deyir. O bildirib ki, həkimlər Eldos Bayramın müalicəsinin davam etdirilməsi, digər xəstəliklərinin də sağalması üçün mütləq başqa xəstəxanaya köçürülməsinin vacib olduğunu deyib. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 1662 yeni yoluxma faktı qeydə alınıb, 2391 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Pravdaza verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 18 nəfər vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 585783 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 551724 nəfər müalicə olunaraq sağalıb, 7807 nəfər vəfat edib. Aktiv xəstə sayı 26252 nəfərdir. Ölkədə son sutka ərzində 11369, hazırki dövrədə isə 5521070 test aparılıb.